Azərbaycan ve Türkiye arasında yeni quru nəqliyyat marşrutu üzrə Zəngəzur dəhlizinin mövcud ticaret ve nəqliyyat bağlantılarına əlavə olunacaq. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 76-cı sesiyası çərçivəsində açıq dənizə çıxışı olmayan inkişaf etməkdə olan ölkələr qrupunun 20-ci illik nazirlər toplantısında çıxışı zamanı deyib. Nazir çıxışında keçmiş Ermənistan-Azərbaycan münaqişəsinin həllinin regional əməkdaşlıq ve inkişaf, o cümlədən bölgədə kommunikasiya xətlərinin açılması üçün yeni perspektivlər yaratdığına toxunub. Bu xüsusda azad olunmuş ərazilərimizdə təşəkkür tapan yeni nəqliyyat qovşağının Trans-Avrasiya nəqliyyat layihələri kontekstində bütün Cənubi Qafqazın rolunu gücləndirəcəyini, Azərbaycan və Türkiyə arasında yeni quru nəqliyyatı marşrutu olan Zəngəzur dəhlizinin mövcud ticarət və nəqliyyat bağlantılarına əlavə olunacağını diqqətə çatdırıb.